Azərbaycanın ehtiyat tərbiq qüvəllərinə aid mükəlləfiyyətli vətəndaşların toplanıntılara çağırılması ölkədə ciddi ajahtaj doğurub. Sosial şəbəkələrdə yayılan məlumatlara əsasən ölkənin əksər bölgələrində ehtiyatda olan vətəndaşların toplanıntılara cəlb olunması cəmiyyətdə ümumi səfərbərliyin həyata keçirildiyi və müharibənin başlayacağı qənaətini xeyli möhkəmlədi. Bu barədə Yençəğəzə danışan ehtiyatda olan polkovnik Rəhimaldonov bildirib ki, ehtiyatda olan vətəndaşların toplanıntısı ilə ümumi səfərblik tamamilə fərqli məsələlərdir və onları qarşıdırmaq olmaz. Stat. Hər kəs bilməlidir ki, bu məsələlər müəyyən fikan vercilik əsasında tənzimlənir. Hazırda mətbuatdan və sosial şəbəkələrdən gördüyünüz kimi mükəllifiyyətli vətəndaşlar toplancları çağırılınır. Bunu ümumi səfərbərliklə qarşıdırmaq olmaz. Azərbaycan müharibə vəziyyətində olan bir ölkədir. Ona görə də oradan təxsil olunmuş vətəndaşlarımızın hərbi xidmət zamanı qazandıqları vərdiləri unutmamaları üçün belə toplantıların keçirilməsi zəruridir. Sadəcə bu dəfəki toplantının miqyası nisbətən geniş olduğu üçün belə ajahtaj yaranıb. Əslində isə bu normal prosesdir. Statın sonu.